himayəsində 18 yaşa çatmamış uşaq olan şəxslərin əsas sığorta ödənişi qaydası dəyişir. Əyani təhsil olan tələbələr və şagirdlər təhsilini bitirənədək, lakin 23 yaşından çox olmamaqla nəzərə alınır. Prado Nöqtazın məlumatına görə, bununla bağlı Başnazir Əl-Əsədovun qərarı ilə sığorta ödənişinin verilməsi qaydasında dəyişiklik edilib. Dəyişikliyə əsasən, himayəsində 18 yaşa çatmamış uşaq olan şəxslərin əsas sığorta ödənişinin məbləği hər uşağa görə sığorta ödənişinin 5% məbləğində ödəniləcək. Ər arvadın hər ikisinə sığorta ödənişi təyin edildikdə onlardan birinin adına olacaq. Dəyişiklikdən əvvəlki qaydaya əsasən isə himayəsində 18 yaşa çatmamış uşaq olan şəxslərin əsas sığorta ödənişinin məbləği hər uşağa görə sığorta ödənişinin 5%, lakin ümumilikdə 20%-dən çox olmamaq şərti ilə artırılır.